Valla sağ ol, otur. Estafeti verip Behruz'a. Ya Allah'ın adı. Ahırda mı sözünü diyeceğim? Ya Allah. Sardaroğlu. Buyur, Elmir bana sağ ol. Ağla, güzel. Ya Allah'ın adı. Thank you.
sen abi. Gel görelim abi sağ ol. Gel görelim bura. Ay Elmir Bala. Bak bu Elmir Bala'nın tarihi. Bak bu da Serdar oğlunun. Serdar oğlunun tarihi. Bak bu. Sağ olun. Gözel ifalar. Gözel hallar. Allah sizleri gözel günlere çıxarsın. Bütün Azərbaycanımızı salamlayıram. Kürdəmirimizi salamlayıram. Aladdin əminiz gəlibdi. Aladdin əminizi salamlayıram. Allah hamıya can sağlığı versin. Zahir əminizi salamlayırıq. Əmircanla. Fuad qaqamızı salamlayırıq. Fuad qaqanın bir qohumu var. Leningradda yaşayır. Sankt-Peterburqda. Habil qardaşımızı salamlayıram. Sonra Seyid Samara'da yaşayır. Seyid Camil. Salamlayıram. Onun babası Mir Davud'un ad günüydü. Ad gününü təbrik edirəm. Bütün Azərbaycanımızı, bütün Azərbaycan hüdudunda. Başqa baba, sən yaddan çıxmayırsan ha Rostovda. Sən gözlüyürük biz burada. Başqa Gürcistan'a gəlib bura gəlmir. Hələ o barədə söhbət eləyəcəyik. O çaxmaq daşıza göndərmişdi. Ondan bizim başımızı anlatma. Çox sağ olun, uşaqlar. Sağ olun. Qabaqdan əziz bayramımız gəldi, Noruz bayramı. İnşallah Noruz bayramında da gözəl çəkilişlərimiz olacaqdır. Yəni, Elbağın məktəbi budur. Mən həmişə də deyirəm, həmişə də deyəcəm də. Yəni, söz tapa bilmirəm. Allah sizləri var eləsin. Sağ olun. Eləniz müəllimi yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmir Yoxsular Mədənə Sarayının qapısı xalqının ballarının üzünə çıxdı. Biz hazırıq, qəbul eləyək. Elmir bala nə biliriksə, paylaşaq tələbələrlə. Allah hamıya can sağlığı versin. Keçirə bilərsən.